Ailə var ki, uşağa desən Allah anadan mehribandır, uşaq deyir, ana bəyəm mehribandır. Anan harası mehribandır? Ananın işi mənlə dava eləməkdir, mənim üstümə. Ana olub bir Əzrail. Ana Əzrail olmamalıdır, ana mərhəmətli olmalıdır, mehribançılıq ki, sonra deyəsən Allah çox rəhimlidir, onda düşünə, anadan da, ana vasitəsindən Allahın rəhmətini tanısın. Peyğəmbər bu işi görüb, müqayisə ilə. Bir nəfər quşun balalarını götürüb, gəlirdi Peyğəmbərə hədiyyə eləməyə. Bəlkə də elə bilir, yaxşı iş görür. Körpə cüzələri götürüb, gəlir. Anası da uçurur onun başının üstündə, gəlir. Bu gətirir, anası da uçur. Məscidə girdi, anası da gəldi məscidə, uçur məscidin içində. Balaları qoydu ki, sizə gətirmişəm. Peyğəmbər dedi, səhabələrə biraz çəkilin. Çəkildilər, deyir, ona gəldi, dimdiyində yemək verdi bu balalarına, getdi. Deyir, gördünüz, Peyğəmbər deyir, gördünüz balalarına nə qədər rəhimlidir. Başqa səbəb ola bilməzdi onu bura gətirmək, adamların içinə qorxardı.